Salam əziz izləyicilərim, bayramınız mübarək. Bayram günlərində bizə xidmət edən bir çox müəssisələr vardır. Məsələn, təcili yardım, yanğından mühafizə, 102 xidməti, marketlər və s. Sizə təqdim edəcəyim videoda isə hamımızın demək olar ki, hər gün üst tutduğumuz marketlərdən olacaqdır. Belə marketlərdən biri bayramı öz iş yerində qarşılayan Həzəslanovda yerləşən Megastore kollektividir. Kollektiv bayramı xalqına xidmət anında və rəqs edərək qarşılayır. Hətta müştərilər də cəlb edirlər. Bundan gözəl nə ola bilər? Yeah. Let's go.